sual verirler. Sən Cəbrailə getməyəsən. Dedim, niyə getmirəm ki? Mənim balam orada igid kimi can qoyub. O mənə deyirdi, ata. Arzuların çin olsun. Amma əskərimizin, zabitimiz bir yolu var. Ya qazi, ya şəhid, ya qalib. Mənim balam tərtərdə ad qoydu, getdi. Çox dəhşətli bir şey oldu valla. Dostum var, əli mənə zəng elədi ki, bəs Ramidə zəng eləyirəm, zəng çatmır. Dedi, mən ona qaba, sənə qaba, deməli danışmışam. Mənə dedi ki, eyvaz, heç nə lazım deyil, biz ancaq dua eləyin. Ramid hər şeyində güclü oğul oldu. Hər bir məktəbində qabaqda gedən oldu. Komandirimiz belə bizi belə öyrətmiş ki, bizim orada yaralımız, şəhidimiz olurdu. Amma biz onların heç birini orada qoymurduq. Komandir özü, yəni özü belə şəhidi, yaralını öz çiyninə alaraq, təxliyə qrupuna kömək edərək, onları heç birini orada qoymur. Cəbrayıl rayonunda onun ən böyük arzusu oydu ki, mən Cəbrayıl rayonunda öz kəndimizdə inşallah bir məscid tikdirəcəm. Ən böyük arzusu oydu. Amma təəssüflər olsun ki, qismət olmadı ona Cəbrayılı görmək. O, Allah Tağlanın yanında ən böyük zirvəyə ucaldı, şəhidlik zirvəsinə ucaldı. Oğlu Əli mənə məlumatı verdi. Həmin günü mən evdə olanda oturmuşdum, gördüm, ağlaya-ağlaya gəlirdi və soruşdum, Əli, niyə ağladın? Dedi ki, bəs deyirlər ki, atam yaralanıbdır. Əli yanımızda olaydı, biləydi ki, qolu yoxdur, ayağı yoxdur. Caş elə sağ olaydı, nəfəs gələydi, bəs idi bizə. Hər ənin bir qisməti var deyib durmuşuq, qismət ona şəhidli zirvəsini yazıbdır. Ürəkləri dağlayan bir şəhid hekayəsi ən baxılan kanalda bu həftə Şəhidlər ölməz, vətən bölünməz.